sujetimizdə bugün maraqlı bir mövzuya toxunacağıq. Deyərdim ki, əksər kişilərin və qadınların yaralı yeridir. Söhbət bazarlı mövzusundan gedir. Xəzər televiziyasında mənim mətbəxin verilişin aparıcısı Ramin'dəydi. Qonağımız işinin peşəkarıdır. Diqqətlə izləsəz, onun məsləhətlərindən yaralanarsınız. Hoş gördük Amin Bey. Hoş gördük olsun, yaxşı olsun. Siz necəsiniz? Sağ olun. Deyirsiniz, pazarlı kartofdan başlamaq lazımdır. Həmşəki kimi də, hər kəsin evində nə varsa, kartof, soğan, yəni hər evdə var. Ona görə deyirlik, kartof, soğandan başlayaq. Bax, deyərdiniz bizə, indi biz kartofu necə seçək? Yəni, keyfiyyətdə olduğunu necə bilək? Sadəcə olaraq seçmə diqqət eləmək lazımdır. Yəni, kartofun görürsünüz də, yəni, heç bir zədəsi, ümumiyyətlə, baxmaq lazımdır, sərt olmalıdır, yəni yumşaq olmamalıdır, üstündə heç bir zədə olmamalıdır. Və təbii ki, hər bir evdə qadın seçəndə diqqət eləməlidir ki, kartof, yəni kraxmalı ona lazım, yəni pişirəcəyim bu kartofu yoxsa ondan pürə mi hazırlayacaq? Sonra nəyə fikir eləməli? Soğanlara bilir. Önəmli şey nədir? Görünüşü, heç bir zədəsi yoxdur, qup-quru soğandır. Yəni, görsənir ki, bu soğan gözəldir. Rəngi nə qədər açığa doğru gedərsə, o qədər soğan acılığı daha az olur. Çuğundur, yəni bu dəqiqə sezonudur da çuğundurun, qış aylarıdır. Yəni, çuğundurun gözəlliyinə baxın siz. Yəni, doğrudan da Azərbaycan məhsulu doğrudan da gözəldir. Məsələn, dünyanın çox nadir yerində görə bilərsiniz bu cür keyfiyyətli məhsulları. Döyərtlərdə nələrə diqqət eləyək? Mən poşlayıram, yəni mənim diqqət elədiyim şeylər göyərtidə ümumiyyətlə saplağı olsun. Məsələn, göyərtə görürsünüz ki, bu təzədir, tər göyərt. Bunun saplağına baxın, çox qalın olmamalıdır. Yəni, təzə olmalıdır, diri olmalıdır və sarı olmamalıdır da. Və mən poşlayıram ki, özəlliklə bu yaşıl soğan olanları zədələməz. Almanın ümumiyyətlə sezonu olmur da, demək olar ki, alma hər sezonda, hər mövsümdə. Yenə də Qızıl Əhmədi məsələn alması var. Bizim İsmailı zonasına xas olan bir almadır. Doğrudan da çox gözəldir. Bizim pomidorlara, xiyarlara baxın. Yəni, doğrudan da bu zira xiyarı, bu zira pomidoru dünyanın heç bir yerində yoxdur. Bu bizim artıq markamız, brendimiz olur. Bəli, bəli, bəli. Mən necə bilim ki, bunların içi turşdur, yoxsa şirindir? Turş, nar ümumiyyətlə. Qara... Qırmızı olur, yəni qara da yox, qırmızı olur. Tünd qırmızı. Tünd qırmızı, bəli, tünd qırmızı. Amma şirin nar ya tünd qara olur, o şirini turşu olur, ya da ki, bəyaz olur. Sarı rəng olarsa, nar özü, tam olaraq sarı, o artıq şirin nardır. Narın, məsələn, xarab olmadığını necə bilim? Ya aşağısından bilərsiniz, yəni bu hissəsindən, bu hissəsi yumuşaq olmamalıdır. Yəni, görürsünüz, olmamalıdır. Yəni, əliniz görürsünüz, bu yumuşaqdır artıq. Digər meyvələrdə də elə olur. Məsələn, çox yumuşaq olanda bilirsən ki, altından çünki. Altından bəlli olur meyvən dərhal. Baxın, bu cür limonlar var da, məsələn, bunlar daha sulu olurlar. Yəni, siz hətta əlinizə götürəndə hiss edirsiniz, görün, yəni, yumuşaqlığı, sululuğu hiss olunur da. Məsələn, quru limon bu cür deyil, quru limon sərt olur. Yaman baxırsınız bunlara, deyirsən, gözünüz su içməyir. Yox, gözəl görsəniz. Mən diqqət edirəm, ətin təbii ki, əl vururam, ət sulu olmasın. Diqqət edirəm ayaqlarına, yəni təzə toyuq olmayanda ayaqları göyərir. Bəzən sarı kökün içində salırlar ki, rəng saralsın deyə də, yəni təzə görsənsin, gözəl görsənsin deyə. Suya sarı kök edeyim. Hiləyə batırlar, deyilə. Bəli, bəli, amma görürsünüz yenə də, yəni ayaqlar göyəribsə, deməli, o toyuq təzə kəsilməyib. Hansı bölgənin hinduşka əti daha dadlı olur? Ümumiyyətlə, bilirsiniz, bir qayda var da, deyirlər ki, qar düşdüsə, deməli, hinduşkanın sezonu gəldi. Əlavə, nə qida yedizdirirlər ki, hinduşkanın əti dadlı olsun? Yağ vermək üçün, təbii ki, qozla məcbur qoz verirlər ki, yağlansın və daha da ləzzətli olsun onun əti. Yəni, yağ hissələri gözükür də, yəni, sarıntıl, bu, deməli, yağlıdır onun hinduşka. Hinduşkanın da əsası nədir? Yağlı olsun, deyir. Ramin bəy, deyirlər ki, balığın təzə olması, onun gözləri parıldırsa, deməli, təzədir. Bir də quyruğu sürüşkən olursa. Ümumiyyətlə, ətini görürsünüz, yəni, basanda. Yəni, təzə yəni. Təzə olmalıdır. Gəlsəm təbii ki, göz. Yəni, gəlsəmi düzdür, rəngliyə bilirlər, amma bəlli olur da, həm iynə, həm də ki, balığın əti basanda əlimizin altına getməməlidir də, yəni, hiss eləməlisiniz ki, o filə dağılmayıb içindən, çox qalmayıb. Düşünürəm ki, balıq seçimində mütləq kişilər iştirak etməlidir. Mən də elə düşünürəm, çünki niyə görə, basınamda mən qadın satıcı çox nadir hallarda rastlaşmışam qadın satıcı balıqlarla. Yəni, kişi ilə kişi daha gözəl dil tapar deyə düşünürəm ticarətdə. Necə düşünürsünüz, həftəlik bazarlıq daha qənaətçil olmaqdır, yoxsa aylıq bazarlıq?
Bilirsiniz Zeynep, bu aileye göre değişir bence. Aile büyüdür. Hem büdcəyə, hem aileye göre değişir. Aile balacadırsa, yani büyük miqdarda almağın bence hiçbir mənası yoktur. Sonda bir şey demek istedim Rahim Bey. Mənə elə gəlir ki, bazarlıqda hər iki tərəf iştirak etməlidir. Həm kişi, həm qadın. Əlbəttə ki, ümumiyyətlə həyatda hər iki tərəf iştirak etməlidir. Həm kişi, həm qadın. Hər bir işdə. Çox sağ olun, təşəkkür edirəm. Siz sağ olun, mən təşəkkür edirəm. Sağ olun, əziz izləyicilərimiz. Görüşərik.